İnsan Tanrının ən böyük yaranmışıdır. İnsan öz ömrünü adi bir həyat tərzi kimi də yaşaya bilər, heç bir iz qoymadan da dünyadan gedər. Amma elə insanlar da var ki, qısa bir ömür yaşayır, lakin unudulmaz əməlləri ilə əbədiyyətə qovuşurlar. Özündən sonraki nəsillərə örnək olur. Vətəni, torpağı, milləti bütün insanlara sevdirməyi öyrədir. Bir anın içərisində ən böyük qəhrəmana çevrilir. İnsanlığa örnək olurlar. Yaşadığı torpağa, ailəyə, el obaya şərəf gətirir. Adı gələndə hamı baş əyir. Zamin də belə oğullarımızdan biridir. Ağayev Zamin bir anda millətinin qəhrəmanına çevrildi. Şəhidlik zirvəsinə ucalmaqla ölümsüzləşdi. Zamin qısa bir ömür yaşadı. Əsl vətən oğlunun çətin məqamlarda edə biləcəyi son borcu şərəflə yerinə yetirdi. O, gözlərini qırpmadan, dizləri titrəmədən, əlləri əsmədən, ürəyində qorxu-xofu yaranmadan şəhadətə yüksəldi. O bilirdi ki, arxada vətən, Azərbaycan yaşayır. Başın sağ olsun. Şəhid anası, oğlun əbədiyyətə qovuşdu. Bizlər rahat yaşayaq deyə canını vətən yolunda fəda etdi. Zaminin şəhadətə yüksəlməsinin bir ili tamam olur. Bununla əlaqədar olaraq, Sündükənd Şəhidlər Xiyabanında şəhidin anım mərasimi keçirildi. Tədbirdə Qobustan rayon icra başçısı Adil Məmmədov, rayon prokurorluğu, rayon polis idarəsinin rəisi, Qobustan rayon səfərbərliyi üzrə dövlət çağırış xidmətinin nümayəndəsi, rayon ictimaiyyəti iştirak edirdilər. Şəhidimiz Ali Baş Komandan Cənab İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalı, Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif olundu. Şükürlər olsun ki, zamin kimi igidlərimizin qanı yerdə qalmadı. Şəhidlərin qanı ilə alınmış vətən torpağında neçə illərdən sonra üç rəngli bayrağımız dalğalandı. Allah şəhidlərimizə rəhmət etsin. Gözləri yollarda qalan şəhid valideynlərinə, şəhid analarına səbir versin. Sən dünyaya oğul gətirdin. Oğul düşmən çəpəridir deyib atalar. Vətənin dar günündə oğlunu cəbhəyə yola saldın. Arxasınca su ataraq, oğlun görməsin deyə gizlicə gözünün yaşını silib, Allaha əmanət ol, salamat qayıt oğul uçuldadın. Oğlun qayıtdı. Ancaq vətənin rəmzi olan üç rəngli bayrağa bürünüb, vətən oğullarının çiynində qayıtdı. Özü ilə sənə dünya boyda qürur gətirdi. Ömrüm boyu başı dik gəzib, fəxr edəcəyim bir titul, müqəddəs ad bağışladı sənə. Şəhid anası. Allah əmanətinə sahib çıxdı, oğlunu cənnətinə alıb, ən şərəfli adla ödülləndirdi. Ağlama şəhid anası. Başını dik tut.
qürurla gəz. Sən qəhrəman anasısan, sən şəhid anasısan. Sil gözünün yaşını, ağlama, şəhid anası. Titrək əllərinlə alıb şəklini. Ah çəkib ağlama, şəhid anası. Dizlərin üstünə əyib belini, sellər tək çağlama, şəhid anası. Baxırsan gəldiyi cığıra, izə, quzu otardığı çəmənə, düzə, yaralı könlünü hey üzə-üzə, dünyanı dağlama, şəhid anası. Ah çəkib ağlama, şəhid anası. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Əuzü billahi minəşşeytanir racim. Bismillahirrahmanirrahim. Əzkurukum vəşkuruli və la tekfurun. Ya eyyuhallazina amanu istaeenu bis-sabri wabirin allazina idza asabakum sadaqallahu al-'azim subhana rabbika rabbil 'izzati 'amma yasifun وَسَلَامٌ عَلَى الْمُرْسَلِينَ وَالْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Amin. Ey rəhimli və mərhəmətli olan Rəbbimiz, vətənimiz, torpaqlarımız uğrunda canını fəda vermiş şəhidimiz, zamin qardaşımızın məqamın, şəhid məqamı olan ali məqam elə, ya Rəbbim. Yaxınlarına, valideynlərinə səbr ət elə, ya Rəbbim. Ya Rəbbim. Vətənimizi, ordumuzu daim müzəffər elə, ya Rabbim. Şəhid Zamin Zülfüqar oğlu ruhu üçün illəyi tealəl Fatihə cəmaət salavatı olan. Bildiyimiz kimi, 27 sentyabr 2020-ci tarixdə başlayan vətən müharibəsi Azərbaycan xalqının tarixinə qızıl hərflərlə həkk olundu. Belə ki, 30 ilə yaxın bir müddətdə işğal altında olan müqəddəs Qarabağ torpaqları düşmən taxtlarından tam azad olundu. 10 noyabr 2020-ci il tarixdə bitən 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan Respublikası öz ərazili bütövlüyünü tam bərpa etdi. Ali Başkomandanımız İlham Əliyev cənablarının rəhbərliyi ilə müzəffər ordumuz tarix yazdı. Bu müharibədə yüzlərlə vətən övladları qorxmadan, çəkinmədən öz canlarından keçərək erməni faşizmini məhv etdilər və şəhidlik məqamına yüksəldilər. Möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının dediyi kimi, biz bu böyük qələbəmizi şəhidlərimizə və qazilərimizə borcluyuq. Hörmətli tədbir iştirakçıları, bu şəhidlərin cərgəsində Qobustan rayon Sündükən sakini Ağayev Zamin Zülfüqar oğlu da var. Ağayev Zamin Zülfüqar oğlu 11 may 2002-ci il tarixdə Qobustan rayon Sündükənində anadan olmuşdur. 22 oktyabr 2020-ci il tarixdə Xocavəndin azad olunması uğrunda gedən döyüşlər zamanı böyük qəhrəmanlıq və şücaət göstərərək şəhidlik zirvəsinə uzanmışdır. 23 oktyabr 2020-ci il tarixdə Qobustan rayon Sümdükənd şəhidlər xiyabanda dəfn olunmuşdur. Bu məqamda biz sözü şəhidimizin babası Nadir Məlim. Bütün xalqımıza, yerimizə, obamıza, hamısına öz adımdan, ailəmiz adımdan, Zülfüqarın adımdan, Razifin adımdan təşəkkür edirəm. Sağ olun. Hamınız əziyyət çəkmişsiniz. Allah köməyiniz olsun. Allah ölənlərinizə rəhmət eləsin. Mən Adil müəllimə, rayonumuzun icra başçısına, o rayondan gələn işçilərin hamısına təşəkkür edirəm ki, bugünkü bu tədbirdə, bu yığıncaqda çox sağ olun ki, sahib gəlib iştirak eləyir. Burada işləyən, bu rayon belənçi səliqəyə salınmağında rolu olan
ustalar, fəhlələr, müəyyən imkanlı adamlar kömək eləyə bilər. Çox sağ olsunlar. Hamısına öz adımızdan, ailəmiz adından təşəkkür edirəm. Çox sağ olun ki, yenə deyirəm, Allah əziyyətinizi itirməsin. Çox sağ olun ki, həmişə bizimlə bir yerdə olmuşsunuz. Bir yerdə gəlib getmiş. Bizə böyük təsəlli vermiş. Sağ olun. Çox sağ olun. Allah rəhmət eləsin. Zamin qardaşımız çox böyük şücaət və qəhrəmanlıq göstərib və möhtərəm prezidentimiz Ali Başkomandan İlham Əliyev cənabları tərəfindən vətən uğrunda Füzulinin, Cəbrayılın və Xocavəndin azad olunması medalları ilə tərtif olunub. Diqqət, şəhid Ağayev Zamin Zülfüqaroğlu insanlı hərbi hissənin tərkibində hərbi hissənin qarşısında qoyulmuş tapşırığın icrası zamanı düşmənə sarsıcı zərbə vuraraq zirehli texnikalarını, canlı qüvvələrini, keçilməz hesab etdiyi ön xəttini darbadağın edilməsində qəhrəmancasına şəhid olmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət. Şəhid Ağayev Zamin Zülfüqaroğlu döyüş meydanında fəaliyyətinə görə ölümündən sonra Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və Füzulinin azad olunmasına görə medal ilə təltif olunmuşdur. İcazə verin, vətən uğrunda və Cəbrayılın azad olunması uğrunda medalın şəhidimizin atasına təqdim edin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hamımıza məlumdur ki, bütün şəhid ailələri, müharibə qaziləri, Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənablarının və birinci vitse prezident Mehriban xanım Əliyevanın böyük diqqət və qayğısı ilə əhatə olunub. Biz anım günündə hər birimiz gördük ki, möhtərəm prezidentimiz, ailə üzvləri, bütün respublikamızın ziyalıları, şəhidlərimizin şəkillərini öz başlarının üzərində apardılar. Bu, şəhidlərimizə verilən dövlətimiz tərəfindən çox böyük diqqət və qayğıdır. Bugün bu diqqət və qayğı bizim rayonda da davam olunur. Bizim çox hörmətli başçımız Adil Məmmədov tərəfindən bütün şəhid ailələrinə, bütün qazilərinə, qazilərə çox böyük diqqət və qayğı ilə yaraşır və bütün rayon ictimaiyyəti, şübhəsiz ki, hər birimizin borcudur ki, bu belə olsun və belə də olacaq. Mən bu məqamda çıxış üçün sözü Rayon İcra Hakimiyyətinin başçısı, çox hörmətli Adil müəllimə verir. Ağayev Zamin Zülfüqaroğlu, bir il olur ki, demək olar ki, cənnətə qovuşur. Şəhidlərin yeri cənnət. Təbiidir ki, ailə üçün ən ağırdır. Ailəni istəyənlər üçün ağırdır, cəmiyyət üçün ağırdır. Lakin, şərəfli odur ki, şəhid atası, şəhid babası, şəhid valideyni, şəhid yaxınları həmişə başucu olur. Ona görə ki, yağı düşməndən torpaqlarımızın təmizlənməsində bizim şəhidlərimizin, hərbiçilərimizin, xüsusi olaraq xalqımızın çox böyük rolu olmuşdur. Müzəffər prezidentimiz qalib Azərbaycan xalqı. Birlikdə yağı düşmənin layiqli cavabını verdi. Və hər şey göz qabağındadır ki, o işğaldan azad olunmuş torpaqlarda nə qədər böyük işlər gedir. Qısa zaman kəsiyində demək olar ki, minadan təmizlənmə, zəfər yolunun çəkilişi, su elektrik stansiyalarının tikilişi, bütün bunlar o şəhidlərin ruhunu
deyərdim ki, şad eləyir. Onları rahat eləyir. Və hər bir şəhid valideynə, şəhid yaxını o uğurlara sevinir. Bizim Zamin balamızın 18 yaşı var. Təsəvvür eləyin, 18 yaşında bir gənc, hamının evladı var, hamının balası var. Amma o öz canı ilə, qanı ilə hərbi borcunu yerinə yetirərək vətən torpaqlarının azad olunmasında şəhid olur. Və bugün, qısa burada mən şəhidin babası ilə söhbət edirəm. O qədər nikbin danışır, o qədər belə deyərdim ki, dövlətindən, xalqından, millətindən razı danışır. Dərhal deyir, mən deyir, Zaminin adını uca tutaraq bir bulaq tihdirmişəm. Bəli, indi burada çox adam bilməsə də, büyülmən də deyim, rayonumuzda su təsərrüfatının yaxşılaşması məsələsi, mən deyərdim ki, Respublikanın ən irəlidə gedən rayonlarından biri kimi Qobustan rayonu da əvvəllər sudan əziyyət çəksə də, bugün su məsələsində həllini tapmış ən irəlidə gedən rayonlardan biridir. Bunun da ən böyük səbəbkarı bizim prezidentimizdir. Allah atasına rəhmət eləsin. Zaman var idi ki, mən bu rayona gələndə insanlar hamı su deyirdi. Ən sulu kəndlər bir neçə kənd idi ki, qalan yerlərdə su yox idi. Amma aparılan o böyük layihələr hesabına rayonda su təminatının yaxşı olması deyərdim ki, hər bir insanı sevindirir və hamı dualarını eləyir. Elə şəhidin babası da bu vəziyyətdən istifadə eləyərək, zaman var idi, bəli, Sündü kəndində yaxşı bulaqlar olub, hamı gəlib bulaqlardan su gətirib. Amma məndə olan məlumata görə, bizim apardığımız bu işlərə görə, artıq rayonun demək olar 90%-i krantı açıb su götürür. Elə deyəmə? 90%-i. Kəndi neyə elə bu? Kəndi. Artıq bir 10% qalıb ki, qısa zaman kəsiyində o da həllini tapacaq. Burada, bu yaxın günlərdə 300 ailə, 50 ailəyə o suyun verilmə məqamında şəhidin babası da həmən o qovşaq ki, hansı ki oradan o su paylanır, orada bir analoğu olmayan gözəl bir bulaq yaradır. O şəhidin ruhunu şad eləmək məqsədi ilə. Sağ ol, Allah rəhmət eləsin. Mən o kişini yaxşı tanıyıram, o yaradıcı adamdır, tikintidə işləyib, eyni zamanda yaxşı işləyib və ailə çox hörmətli, kənddə hörməti, rayonda hörməti, mənim yanımda da yüksək hörməti olan bir ailə. Bütün şəhidlərimizə rəhmət diləyirəm, bütün şəhidlərin valideynləri qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Qətuzə görə sağ ol. Ruhuna illəyi tealəl Fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal mustakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahus samad. Allah rahmet eylesin. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Bir daha Allah xalqımıza belə bir görkəm eləsin. Yəni, bütün şəhid ailələrinə, şəhid analarına, atalarına səbir diləyir. Onların qarşısında baş əyirəm. Xalqımızın axır gəmiyə olsun. Allah bütün şəhidlərə rəhmət eləsin.